Gün ərzində avtomobilləri park eləyən zaman, həmin yerlərdə əraziyə nəzarət eləyən, sürücülərdən parklama üçün ödəniş tələb eləyən müəyyən şəxslərin dayandığının şahidi oluruq. Məlumdur ki, ölkə ərazisində olan bir çox parklama yerləri ödənişsizdir. Bunu həmin ərazidə Bakı Nəqliyyat Agentliyi tərəfindən qoyulan, üzərində tariflər müəyyən edilənə dək parklanma ödənişsizdir yazısı da sübut eləyir. Bəs sözü gedən ərazidə hərəkətə nəzarət eləyən bu şəxslər kimlərdir? Onların fəaliyyətinə kim nəzarət eləyir? Bizim fəaliyyətimiz budur, bax xanım, baxa bilər. Pol çəkişin. Buyur, buyur, baxın. Hə, bax. Hansı qurum tərəfindən tənzimlənir? Məsuliyyət daşıyırıq da biz olmasa, maşınlar belə səliqə ilə saxlamaq. Allahım. Onda işçiyiz. Bəli, işçiyiz, bəli. Tənzimlənir sizin işiniz. Hansı quruma tabesiniz? Mən vallahi mən bilmirəm onu, mən fəhlə babayam onu. Onlar bilir. Və siz necə pul alırsınız? Parkovkalar pulsuzdur bilirsiniz. Maaş kupartıyla pul alırız biz. Maaşla. Sizə maaşı kim verir? Maaşım rəhbəri verir. Kim verir? Hansı rəhbərlik? Mən nə bilim, hansıydı. Siz məsələn, hansı qurumsa sizə məvacib ödəyir, maaş ödəyir? Ödülə, hə. Aha, ödülə. Aha, parking. Vəsiqəsi var. Vəsiqəsi zəhmət olmasa. Buyur. Sağ ol. Asa Parking, Məhdud Məsuliyyətli Cəmiyyətdir. Bəli. Sizə maaş alırsınız buna görə? Hə, maaş verirlər. Şəhərin hər yerində alırlar, 50 qəpik alırlar, 1 manat alırlar. Vaxtına baxır, el olur, 1 saat olur, 2 manat alırlar. Saxladın, çıxdın, 50 qəpik alırlar. Yəni, qanunsuzdur. Görürük, tez-tez, harada maşını saxlayırıq, gəlir parkovçuklar. Onlara da ki, yəni, gəlirlər, heç göstərməsələr belə pul veririk. Yəni, görürük, deyanıblar, ona görə pul veririk. Nə qədər veririk? 50 qəpik, 1 manat, 40 qəpik, nə olsa. Uzun müddət saxlayanda da eyni məqəm? Bəli, bəli, uzun müddət saxlasaq da 1 manat veririk, 50 qəpik belə yəni. Üç gəlirlər, deyirlər ki, yəni, vermək lazımdır da. Məsəl üçün, gəlir köməkliyi arxaya verəndə və yaxud da çıxmaq istəyəndə köməkliyirlər ki, yəni, elə biz də hörmət olaraq 1 manat, 2 manat yəni, veririk də. İndi onlar da ona görə işləyirlər. Uzun zaman olanda daha artıq məbləq verirsiniz? Yox, uzun zaman deməzdim. Yəni, belə də, yəni, normalda elə 1 manat da demək olar. Aparatı ödəyirik. Biz bəziləri də var, bəzilərindən gəlib özləri dili ilə istəyirlər ki, pul verin, pul biz də çıxardıb veririk elə. Siz verməyəndə nə deyirlər? Heç nə demirlər. Yəni deyirlər 1 saatı, 2 saatı, saatla deyirlər 1 saatı 50 qəpik 1 manat ödəyirik elə. Məsələ ilə bağlı Bakı Nəqliyyat Agentliyinin mətbuat xidmətinin rəhbəri Mais Ağayev açıqlama verdi. Ümumiyyətlə, bu məsələ ilə bağlı biz bir neçə dəfə Bakı Nəqliyyat Agentliyi olaraq öz mövqeyimizi bildirmişik. Bir daha həmin mövqeyi təkrar edərək qeyd etmək istəyirəm ki, bu günləri küçə parklanma yerləri hansı ki, Bakı Şəhər İcra Hakimiyyəti tərəfindən Bakı Nəqliyyat Agentliyinə təhvil verilib və həmin yerlərdə bilirsiniz ki, müvafiq nişanlar quraşdırılmışdır. Həmin yerlərdə nəqliyyat vasitəsinin müəyyən olunmuş qaydada park edilməsi üçün sürücülər hər hansı bir ödəniş etməməlidirlər və istər kütlə informasiya vasitələri, istərsə də sosial media vasitəsilə bununla bağlı dəfələrlə məlumatlandırma aparılmışdır və sürücülərin birbaşa yerində məlumatlandırması həyata keçirmək üçün parklanma nişanı altından xüsusi məlumat lövhələri də vurulmuşdur ki, tariflər müəyyən edilənədək bu ərazidən istifadə olunması ödənişsizdir. Eyni zamanda həmin məlumat lövhələrində siz özünüzə çəkiliş aparan zaman bunu şahid olarsınız ki, həmin lövhələrdə parklanmanın qaydası da göstərilib. Çünki elə bir yerlər var ki, orada nəqliyyat şəraitinə uyğun olaraq, yolun infrastrukturuna uyğun olaraq nəqliyyat vasitəsinin park edilməsi səkiyə paralel olmalıdır. Elə yer var ki, orada perpendikulyar olmasına icazə verilir. Amma əksər yerlərdə səkiyə paralel olaraq nəqliyyat vasitəsinin saxlanmasına icazə verilir. Lakin qeyd etmək istəyirəm ki, təəssüf ki, bu günləri kimlərsə tərəfindən qeyri-qanuni olaraq vətəndaşlarımızdan parklanmaya görə, küçə parklanmasına görə ödənişlər tələb olunur, müəyyən vəsaitlər yığılır və bu hal təbii ki, Bakı Nəqliyyat Agentliyində çox ciddi şəkildə narahat edir və Bakı Nəqliyyat Agentliyi hələ bir neçə il bundan əvvəl bu məsələ ilə bağlı həyəcan siqnalı çalaraq və müvafiq qurumlara da müraciət etmişdir, hansı ki, həmin qurumların birbaşa səlahiyyətindədir bu məsələnin araşdırılması. Bilirsiniz ki, Bakı Nəqliyyat Agentliyinin həmin pul yığan şəxslərin kimliyinin araşdırılması, fəaliyyətinin araşdırılmasına bağlı bir səlahiyyəti yoxdur. Və buna səlahiyyətli olan qurumlara da agentlik tərəfindən müraciət olunub və düşünürəm ki, həmin qurumlar tərəfindən müvafiq araşdırma aparılmalıdır.
Bakı Nəqliyyat Agentliyi açıqlama versə də, məsələyə digər qurumlar aydınlıq gətirmədilər. Gülçin Cəmil, Mircavid Eminoğlu, Leyla Mehdiqızı, Report TV.